Cəlilabad rayonunun Təzəkənd kəndində bir ailənin iki gəlini yoxa çıxıb. Qafqaz İnfo-nun verdiyi xəbərə görə bu barədə onların ailə üzvləri polisə müraciət ediblər. Gəlinlərin qaynatası və ərlərinin izahatı alınıb. Hazırda onların axtarışı davam etdirilir. Məlumata görə, hadisə ailənin başına artıq ikinci dəfədə gəlir. Belə ki, bir müddət əvvəl də xanımlar ailəyə xəbər vermədən birlikdə Bakıya gəliblər. Bir neçə gündən sonra ərləri tərəfindən tapılaraq evlərinə aparılıb.